Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Daşkəsən rayonu Zəylik kəndi yaxınlığında bir nəfərin dərəyə düşməsi barədə məlumat daxil olub. APA-nın FHŞ-nin saytına istinadən xəbərinə görə, Nazirliyin Gəncə Regional Mərkəzinin müvafiq xilasetmə qüvvələri hadisənin baş verdiyi əraziyə cəlb olunublar. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, 1985-ci il təvəllüdlü Ağayev Elnur Abdullu oğlu çətin keçirən qayalıq ərazidə ehtiyatsızlıqdan təqribən 200-220 metr hündürlükdən dərəyə düşüb. Mürəkkəb relyef şəraitində həyata keçirilən xilasetmə tədbirləri nəticəsində Elnur Ağayevin meyiti xilasedicilər tərəfindən müvafiq qaydada götürülərək aidiyyatı üzrə təhvil verilib.